Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Ənənəmizə uyğun olaraq, sentyabr ayında astroloji, xronoloji, tarixi səciyyəsini sizlərə təhlil eləmək, açıqlamaq istəyirəm. Yaşamaqda olduğumuz Azərbaycan məkanı üçün daima təmtəraqlı keçən sentyabrda ictimai-siyasi proseslərin gedişatı nadir hallarda sabit olur. Orta və yaşlı nəsil insanlar bunu təbii ki, yada salıb, xatırlayıb, təsdiqləyə bilərlər. Bərbaşdan astroloji baxımdan qeyd eləmək istəyirəm ki, sentyabr ayının iki zodiak işarəsi, qız və tərəzi bürcləri, həmçinin iki planet Merkuri və Venera idarə edir. Qız bürcünün bərqərar olduğu dövrdə, yəni sentyabrın 1-dən təxminən 23-ünə qədər, yəni qız bürcünə aid bu hissədə, əzilənlərin oyanışı, məzlumların haq səsi görünməz dərəcədə yüksəlir. Maddi rifah halı əvvəlki bürcə nisbətən, yəni şir bürcünə nisbətən dirçəlməyə başlayır. İkinci dekadada isə, yəni artıq üçüncü 10 günlükdə, ikinci dekadada isə cinayət əməllərinin sayı artır adətən. Bu bürcün əhatə etdiyi müddətdə müxtəlif xarakterli hadisələr çox olsa da, onlardan hamısını, o qədər çox hadisə var ki, hamısını sizə çatdırmaq imkanımız yoxdur, amma ən vacibləri çalışacağım deyim. İlk öncə qeyd edeyim ki, onu da sentyabrda ilklər, dünyada ilk dəfə olanlar çox olub. Məhz sentyabr ayında, yəni digər ayların təhlilinə nəzərə mən baxıb görürəm ki, daha çox ilklər məhz sentyabr ayında olub. Hadisələr, sınaqlar, ixtiralar, yəni ilk dəfə olan hadisələr sentyabra düşür. İndi söylədikcə, özünüz də görəcəksiniz. Amma mənim üçün önəmli olan dövlətlərin müstəqilliyidir, dövlətlərin yaranmasıdır. İlk öncə sentyabr ərzində yaranmış dövlətləri diqqətinizə çatdırmaq istəyirəm. 1810-cu ildə Çili müstəqillik qazanıb, 1962-ci ildə Əlcəzair, 1963-cü ildə Malayziya, 1964-cü ildə isə Malta dövləti müstəqillik elan edib. Bir də sentyabra 2 MDB ölkəsi, Türk Respublikası olan Özbəkistan və Tacikistan düşür. Onlar da 1991-ci ildə artıq SSR-in süqutundan sonra özlərini müstəqil elan edib, azad bir dövlət oldular. Sentyabra Dünya Turizm günü də düşür, Dünya Müsəlmanları günü də, yəni bunu qeyd edirlər. Bir də Beynəlxalq Tərcüməçilər günü kimi, bəzən sadəcə Tərcüməçilər günü kimi qeyd edirlər. Bu da 91-ci ildə Beynəlxalq Tərcüməçilər İttifaqının yaranmasından doğur. Elə həmən sentyabrda yarandığına görə həmən dövrə aid edirlər onu. Konkret hadisələrə gəlincə, sentyabrın elə ilk günündə bəzi hadisələr olub ki, çox hadisələr olub. Azərbaycan üçün əhəmiyyətli olan olsa da, dünya üçün əhəmiyyətsiz olan, zərərli olan hadisələr də olub. İlk günündən istəyirəm deyəm, Qori seminariyasında Azərbaycan şöbəsi açılıb 1879-cu ildə. Bilirsiniz ki, Qori seminariyası o vaxt Qafqazda yeganə universitet səviyyəli bir məktəb olub. Kollecdə demək olar, nə bilim, liseydə demək olar, yəni Gürcüstanda yerləşirdi. Orada Azərbaycan şöbəsi açıldı və bu ilk dəfə öz dilimizdə yazıb oxumağı oradan başladıq. Azərbaycan Demokratik Cumhuriyyətinin Hərbi Nazirliyi 1918-ci ilin 1 sentyabrında yaranıb. Amma daha dəhşətli bir hadisə, 2-ci Dünya Müharibəsi də məhz 1939-cu ildə bu gündə yaranıb, sentyabrda. Londonda dünyada ilk supermarket açılıb 1951-ci ildə. Bizdə 90-ların sonu, bəlkə də 90-ların sonunda market var idi, 2000-ci ildə, yəni 21-ci əsrdən bizdə supermarketlər fəaliyyətə başladı. 1951-ci ildə, amma Londonda var idi. İlk dediyim şeylərdən biri budur. İranda baş verən zəlzələ nəticəsində 1962-ci ildə 20 min nəfər həlak olub. Xatırlayırsa, o devrilən diktator Qəddafi, Müəmmar Qəddafi Liviyada çevriliş yolu ilə hakimiyyətə gəlmişdi, hakimiyyət hələ keçirmişdi 1969-cu ildə. Terrorçular Şimali Asetiyanın Beslan şəhərindəki böyük bir məktəbdə mindən artıq insanı girov götürmüşdürlər. Bunu yəqin ki, xatırlayırsınız, 2004-cü ildə olub.
Rusiya hərbçilərinin hücumu nəticəsində güya terrorçuları zərərsizləşdirmək adı ilə hücum elədilər. Amma təəssüf ki, girovların 500-ə qədəri öldürüldü həmin gün, sentyabrın 1-də. Onların da yarıdan çoxu məktəblilər idi. Yəni, terrorçuları təslim olduğunu görməyib, bütün binanı demək ki, gülləbaran elədilər. Bu artıq 500 nəfərin ölümü, bəlkə heç terrorçular o qədər öldürməzdi. Sentyabrda digər hadisələr də var, sadalayım sizin üçün. Los Angeles şəhərinin əsası qoyulub 1781-ci ildə. Los Angeles mələklər şəhəri deməkdir. Rus qoşunları Güney Azərbaycan ərazilərinə 1827-ci ildə soxulmağa başlayıb. Bakıda şərq xalqlarının birinci qurultayı keçirilib 1920-ci ildə. Separatçı Dağlıq Qarabağ Muxtar Vilayəti Azərbaycan SSR-nin tərkibindən çıxdığını bəyan edib. 2 sentyabr 1991-ci ildə bunu yadda saxlamaq lazımdır, vacib hadisədir. Londonda dünyanın ilk konserv zavodu istifadəyə verilib 1912-ci ildə. Yenə ilkdir, söhbətimin əvvəlində dediyim kimi. Gəncə qəzasında Rus üsul idarəsinə qarşı silahlı üsyan başlayıb 1917-ci ildə. Təbrizdə Azərbaycan Demokratik Firqəsi, yəni partiyası yaradılıb 1943-cü ildə. Napoleonun Rusiyada Borodino döyüşü adı ilə məşhur olan ən böyük döyüşü başlayıb 1812-ci ildə. Thomas Edison ilk elektrik lampasını təqdim edib, bu da ilkdir. İlində bilmək istəyirsən, 1882-ci il. Google şirkətinin əsası qoyulub 1998-ci ildə, yəni yaşı cavandır. Yəni internet onsuz az qala mümkün deyil, hər kəs hər gün ondan istifadə edir Google şirkətinin. ABŞ-da dünyanın ilk benzin nasosu quraşdırılıb 1885-ci ildə, bu da bir ilkdir. Nelson Mandela Cənubi Afrikanın başçısı olub, dövlət rəhbəri olub 1991-ci ildə. Azərbaycan Respublikası Müdafiə Nazirliyi yaradılıb 1991-ci ildə. 1514-cü ilin sentyabrında Osmanlılar Osmanlı İmperiyasının əskərləri Təbrizimizi işğal edib. Rus İmperiyası Xivə xanlığını işğal edib 1873-cü ildə. Bir də müstəqillik dövrümüzdə 1995-ci ildə Fransa ilə oyunda Azərbaycan millisi futbolda təbii ki 10-0 hesab ilə məğlub olub və bu dünyada bir sensasiya kimi olmuşdu. Azərbaycan futbolunun səviyyəsini göstərmişdi. O vaxt çox utanmışdıq. Amma indi şükür ki, biraz tərpəniş var. BMT köləliyi və qul ticarətini qadağan edən qətnamə qəbul edib 1956-cı ildə. Təsəvvür edin ki, o vaxta qədər köləlik və qul ticarəti mövcud imiş. Amerika Birləşmiş Ştatlarının ən qədim universiteti Harvard Universiteti bu gün də məşhurdur. Yaradılıb 1636-cı ildə. Çox yaşı var. Neçə əsrlər əvvəl bu universitet yaradılıb. Azərbaycanda ilk dəfə olaraq prezident seçkiləri keçirilib. Bu da bir ilkdir. 1991-ci ildə bilirsinizsə Ayaz Mütəllibov prezident seçildi. O vaxt cəmi iki namizəd idi. Zərdüşt Əlizadə, bir də Ayaz Mütəllibov. Amma Ayaz Mütəllibov daha çox səs toplayıb prezident seçildi. Dünyada ilk dəfə İngiltərədə aviapoçt xidməti meydana gəlibdir. Yəni, təyyarə ilə məktub daşımaq, bağlama daşımaq 1911-ci ildə. Bu da bir ilkdir. Bayaq dediyim kimi, ilklər çoxdur sentyabr ayında. Almaniyada uzunluğu 10 kilometr olan ilk dəmir yolu xətti açılıb. Bu da bir ilk. 1835-ci ildə. Yəni, bu viktorinalara düşən sualdır. Ümumiyyətlə, maraq kəsb edən məlumatdır ki, Almaniyada ilk dəfə dəmir yol xətti Almaniyada açılıb, uzunluğu da 10 kilometr olub 1835-ci ildə. Rusiya Sevastopolu işğal eləyib 1855-ci ildə. Əhəmiyyətli olan bir saziş də olub sentyabrda Azərbaycan üçün. Gürcüstan, Ukrayna, Azərbaycan və Moldova Guam adlı dörtlər qrupu yaratmışdı. Əslində, bu Rusiya qarşı nəzərdə tutulmuş qərbin planı idi. Hətta Özbəkistan da onun tərkibində idi. Təəssüf ki, təzyiqlərə davam gətirməyən Özbəkistan bu qurumdan çıxdı.
əvvəl aktiv olsalar da, sonradan Rusiyanın bu günə qədər davam edən təzyiqi nəticəsində bu Guam yox kimi bir şeydir. Yəni artıq fəaliyyətsiz, ümumiyyətlə heç bir dənə də toplantı keçirilmir. Çünki Rusiya Gürcüstanın müəyyən ərazisini işğal elədi, Ukraynanın Kırımını götürdü, digər şəhərləri də nəzarətə götürüb, Azərbaycanda Qarabağ bilirsiniz, Moldovada da Dinestriyanı bölgə deyilən bir yer var, bizim Qarabağ kimi onu təhdid eləyir ki, yəni səndən də bunu qopardaraq. Məhz bu 4 məsələyə görə açıq fəaliyyət, sərt fəaliyyət göstərməkdən çəkinir bu 4 dövlət. Özbəkistanda ümumiyyətlə tez uzaqlaşdı ki, məndə də belə bir şey olmasın. Nəzərə alaq ki, Özbəkistanda da Qaraqalpaq Muxtar vilayəti var, respublikası var. Onlar da türk olsa da, amma yarada bilərlər nəsə Rusiya tərəfindən. Ona görə bunlar tədbirli davranıb tez çıxdılar. İlk dəfə teleqraf xətti işləyib, bu da bir ilkdir, 1853-cü ildə. New Yorkda yerləşən Ümumdünya Ticarət Mərkəzinin əkiz qüllələri terrora məruz qalıb, təyyarə çırpılıb və məhv edilib. 2001-ci ildə bunu hamınız bilirsiniz. İndi Əl-Qaidənin adı hallanır, amma dəqiq hələ bilinmir. Təsdiqdə düzdür, rəsmi Əl-Qaidə dedilər, amma sonradan çox bəzi digər faktlar düzə çıxdı. Bu Əl-Qaidə arxa fona keçdi. Rus qoşunu Xəzər ətrafı rayonlar və Bakını işğal eləyib 1823-cü ildə. Nikita Xruşov var idi, SSR-nin rəhbəri seçilmişdi 1953-cü ildə. Və Azərbaycan üçün, milli dəyanətimiz üçün, hamımız üçün vacib olan bir məsələ də olub. Və bunu istərdim ki, hər bir dinləyicimiz, abunəçimiz yadda saxlasın. Əslən, Cənubi Azərbaycandan olan, yəni Azərbaycanlı olan Amerika vətəndaşı Anuşe Ənsari. Anuşədir bəlkə də, rəsmi yazılar. Anuşe Ənsari kosmosa gedən ilk qadın olub 1966-cı ildə. Bax, ilk dünyada kosmosa uçan qadın 1966-cı ildə ABŞ vətəndaşı olan soydaşımız olub, Azərbaycanlı olub, Anuşe Ənsari. Yəni, bunu da bəlkə də çoxunuz bilmirsiniz, yadda saxlamaq yaxşı olardı. Bakıda narazı xalq kütləsi ilə polis arasında qarşı durma baş vermişdi 1998-ci ildə seçki öncəsi. Çox, mən də şahid olmuşam, orada olmuşam, 12 sentyabr hadisəsi deyirlər. Polislərin əzaziliyinə qarşı əhali, etiraz edən əhali daşlar vasitəsilə onlara hücum elədi. Çoxlu təəssüf ki, çoxlu xəsarət alanlar oldu həm polisdən, həm vətəndaşlardan. Yəni, bu yadda qalan bir olay oldu. New York Amerika Birləşmiş Ştatlarının paytaxtı elan olunub sentyabrda 1788-ci ildə. İngiltərədə ilk dəfə olaraq maddi sübut kimi barmaq izindən istifadə olunub 1902-ci ildə. Bu da bir ilk. Dünya şöhrətli rep ulduzu Tupac Shakur qətlə yetirilib 1996-cı ildə. Çox tanınmış, sevilən repçi idi. Filmlərə də çəkilmişdi. Zənci olsa da onu ağlar daha çox sevirdi, nəinki qaralar. Yəni, belə bir sənətkar mı deyək, ulduz mu deyək, qətlə yetirildi. Çox açıq mətnindən ideoloji məsələlərə, insanlara zərər vuran ideologiyaya qarşı o mahnılar oxuyurdu, sözlər deyirdi, replər oxuyurdu. İstanbulda Kiçik Qiyamət adlandırılan dəhşətli zəlzələ baş verib 1509-cu ildə. Demək olar ki, şəhərin yarıdan çoxu dağılmışdı. Rusiya ilə Osmanlı müharibəsi sona çatıb sentyabrda 1829-cu ilin 14 sentyabrında Ədirnə sülhü imzalanıb, Ədirnə müqaviləsi deyilən bir adla tarixdə qalıb. Elə həmin gün, amma neçə illər sonra, yəni bu 1829-da bitmişdi, təzdən 1853-cü ildə Rusiya ilə Türkiyə arasında təzdən müharibə başlamışdı, Kırım müharibəsi. Çox təəssüf ki, bu müharibələrin heç birində Türkiyə qalib gələ bilmədi. Son döyüşündə ingilislər dünyada ilk dəfə Mark 1
tankını sınaqdan keçiriblər 1916-cı ildə. Bu da bir ilkdir. Som 2 M hərfi var. Yəni Som döyüşündə ilk dəfə tank işlədilib 1916-cı ilin 15 sentyabrında. Bunu da yadda saxlamaq olar ki, tank ilk dəfə hansı döyüşdə kim tərəfindən adı nə olub, neçənci ildə istifadə olunub. Bakı şəhəri Anadolu və Azərbaycan türklərindən ibarət olan Qafqaz İslam Ordusu tərəfindən azad olunub 1918-ci ildə. Bunu hamınız bilirsiniz. 15 sentyabr həm də Bakının azadlığı günüdür. 1919-cu ildə Azərbaycan Xalq Cümhuriyyətinin kişiləri Azərbaycanda ilk dəfə olaraq Bakı Dövlət Universitetini təsis ediblər. Yəni bunu da yəqin ki bilirsiniz. Yəni sentyabrın 15-də Bakının azadlığı ilə azadlığından başqa Bakı Dövlət Universitetinin də 100 illiyi keçirilməlidir. Necə keçiriləcək? Cümhuriyyətçilərimizi ya xatırlayacaqlar ya yox, orasını bilmirəm, amma hər halda Azərbaycanın bir təhsil inkişafında, təhsilin insanlarımızın, gənclərimizin təhsil almasında çox böyük əhəmiyyətli rol oynayıb bu Bakı Dövlət Universiteti. Bu gün də oynamaqda davam edir. İngilis mikrobioloq Alexander Fleming dünyada ilk dəfə penisilin əldə edib 1928-ci ildə. Bu da daha bir ilk oldu. Penisilini ilk dəfə o icad edib. Nikita Xruşov Sovet liderləri arasında ilk dəfə Amerika Birləşmiş Ştatlarına səfər edib 1959-cu ildə. Ona görə yuxarıda Xruşovun SSRİ-yə başçı seçilməsi ilə bağlı məlumatı dedim, yoxsa o qədər də əhəmiyyətli olmaz. Yəni ilk dəfə o Amerikaya getdi və belə də ki, o gərginlik qismən azalmağa başladı ondan sonra. Sentyabrda daha bir məşhur şirkət var, General Motors şirkəti təsis edilib 1908-ci ildə. İranın Tabas şəhərində baş verən zəlzələ 15 min adamın həyatına son qoyub, bu da çox uzaq keçmiş deyil. 1978-ci ildə 15 min insan vəfat elədi bu hadisədən. Azərbaycan Milli Hökuməti 1918-ci ilin 17 sentyabrında Bakıya köçürülüb. Əvvəldə dediyim kimi 15 sentyabrda Bakı azad olundu və dərhal Milli Hökumət Bakını paytaxt elan edib, orada fəaliyyət göstərməyə, Bakıda fəaliyyət göstərməyə başladı. Berlində dünyada ilk dəfə səsli filmin ictimai nümayişi keçirilib 1922-ci ildə. Bu da daha bir ilk. Yəni, dünyada ilk səsli film 1922-ci ildə nümayiş etdirilib deyib, yəni məlumat yadda saxlamaq olar. Ruslar 1939-cu ildə Polşanı işğal eləyib. New York Times qəzeti təsis edilib 1851-ci ildə. Afrikada 1961-ci ildə Afrikadakı təyyarə qəzasında 16 nəfər ölüb. O cümlədən BMT-nin baş katibi Dag Hammarskjöldün adında bir nəfər baş katib həyatına son qoyulub onların. Sonuncu səhabə Əbü Tüfeyli Əmir İbn Vasilə. Əbü Tüfeyli Əmir bin Vasilə vəfat edib 718-ci ildə. Belçikanın Spa kurortunda dünyada ilk dəfə gözəllik yarışması keçirilib. 1888-ci ildə, yəni soruşan olsa ilk dəfə gözəllik yarışması nə vaxt keçirilib, demək olar ki, Belçikada Spa kurortunda 1888-ci ildə. Yeni Zelandiyada dünyada ilk dəfə qadınlara seçki hüququ verilib 1893-cü ildə. Bunu da ilklər sırasına salmaq olar. New Yorkda Mickey Mouse haqqında ilk çizgi filminin nümayişi olub 1928-ci ildə. İndi bir anlıq təsəvvür edin ki, Mickey Mouse-un tarixi haralara gedir ki, nə qədər qədimdir. Sovet ordusu Vilnüsü işğal eləyib Estoniyanın paytaxtı 1939-cu ildə. Scott Falman ilk iki smile-ın ideyasını irəli sürüb 1982-ci ildə. Biri təbəssüm, biri də onun tərsi, bilirsinizsə. Yəni indi hər yerdə var telefon, smartfon telefonlarda,
kompüterdə, internetdə onu tez-tez qoyuruq. Təbəssüm yaxud da kədərlənmək kimi və onu o ixtira edib yumrun, sarı yumrun içində gözlər və aşağı əyilən ağız yaxud da yuxarı əyilən ağız. Və bunu o Scott Falman daha doğrusu 1982-ci ildə bunu ortaya atıb. Peyğəmbərimiz Həzrəti Məhəmməd sallallahu əleyhi və səlləm hicrət eləyib 622-ci ilin 20 sentyabrında. Hicri qəməri təqvimi də başlayıb. Bu artıq çox sorular 1384-cü ildə yəni təsis olunub. Hicri şəmsi, hicri qəməri var idi Həzrəti Peyğəmbərimizin dövründən, amma 1384-cü ildə hicri şəmsi təqvimi də yaradıldı. Fransada ərlə arvadın boşanmasına icazə verilib. O vaxta qədər verilmirdi. 1792-ci ildə olub bu hadisə. Yəni, o vaxta qədər boşanmaq dini inkvizisiya məhkəməsinə görə yəqin ki, qadağan imiş. O 26 Bakı komissarlarının güllələnməsi də 1918-ci ildə sentyabrın 20-sinə düşür. Daha bir ilki də sadalayım. 1946-cı ildə olub ilk Kan kinofestivalı keçirilib, kinofestivalın daha doğrusu açılışı olub, filmlərə mükafatlar verilib 1946-cı ildə. Bakıda neft hasilatına dair sənəd imzalanıb, indi onu daha çox əsrin müqaviləsi kimi tanıyırıq 1994-cü ildə. Kimlərəsə əhəmiyyət olsa, sadə əhaliyə heç bir xeyir gətirməyən bir müqavilə baş tutub həmin gün, sentyabrın 20-sində 1994-cü ildə. Bakıda Müsavat Partiyasının birinci qurultayı işə başlayıb 1917-ci ildə Məmməd Əmin Rəsulzadənin başçılığı ilə. Tayvanda baş verən zəlzələdə 1999-cu ildə 2000 nəfər həyatını itirib. Yuxarıda, bilməm, sadaladım yoxsa yox, Bolqaristan da müstəqillik qazanıb 1908-ci ildə. İraq qoşunlarının İrana soxulması ilə İran-İraq müharibəsi də məhz bu Qız bürcünün sonuncu günündə başlayıb 1980-ci ildə. Yəni İran-İraq müharibəsi çox təəssüf ki, hər iki tərəfdən daha çox türklər, azərbaycanlılar qırıldı. Xüsusən də deyilənə görə 1 milyona yaxın azərbaycanlı, Azərbaycan türkü İran tərəfdən həmin o müharibədə həlak olub, bir o qədər də əlil olub bəlkə də. Yəni, çox ailələr, milyonlarla ailələr zərər çəkib bu müharibədən. Yəni, Qız bürcünün əhatə etdiyi sentyabrdan bu qədər danışa bilərəm və ondan sonra tərəzi bürcü gəlir. Tərəzi bürcünü də ayrıca izahım vermək istəyirəm. Sentyabrın 23-dən start götürən tərəzi bürcünün gəlişi təbiətdə olduğu kimi ictimai-siyasi hadisələrin axarında, elm və texnika sahəsində, eləcə də insanların həyatında mühüm əhəmiyyət kəsb edir. Bir qayda olaraq tərəzi bürcünün əhatə etdiyi dövr, yəni sentyabra düşən dövr 23-30 sentyabr aralığı məmləkətimiz üçün nisbətən düşərli olub. Bu yönümdən təkcə Azərbaycan Respublikasının dövlət müstəqilliyi gününü misal gətirmək kifayətdir. İndi isə gəlin tarixi xronologiyaya nəzər yetirməklə bir neçə hadisəni də izləyək. Səudiyyə Ərəbistanı dövləti qurulub, yəni dövlətləri birinci deməyə özümə borc bilirəm, 1932-ci ildə o vaxta qədər Səudiyyə Ərəbistanı adlı dövlət olmuyor. Neptun planeti kəşf edilib 1846-cı ildə. Azərbaycanın suverenliyi haqqında konstitusiya aktı qəbul edilib 1989-cu ildə. Azərbaycan dili həmçinin həmin gün Azərbaycan dili Azərbaycan dövlət dili elan olunub. Honda Motor şirkəti təsis edilib. Bu da məşhur şirkətdir 1948-ci ildə. Luna 16 kosmik gəmisi aydan torpaq gətirib 1970-ci ildə. Heydər Əliyev Moskvada Azərbaycanın MDB-yə daxil olması haqqında sənəd imzalayıb 1993-cü ildə. Fransanın Lyon şəhərində dünyada ilk dəfə insan qolunun köçürülməsi üçün cərrahiyyə əməliyyatı həyata keçirilib 1998-ci ildə. Bu da daha bir ilk, uğurlu bir ilk.
Bundan başqa sentyabrda Fransada dünyada ilk dəfə olaraq aviasiya sərgisi açılıb 1909-cu ildə. O vaxt çox insan heç təyyarə haqqında təsəvvürü yox idi. Bu da bir ilk. İtaliya Osmanlı dövlətinə qarşı müharibə elan edib 1911-ci ildə. Azərbaycan Demokratik Respublikası, Xalq Cümhuriyyəti, Demokratik Cümhuriyyəti 10, 25 və 50 manatlıq milli pulların dövriyyəyə buraxılması barədə qərar qəbul edib. Yəni ilk milli pullarımız, yəni bunlar olub 10-luq, 25-lik və 50-lik 1918-ci ildə. Qahirədə metro fəaliyyətə başlayıb. Misrin paytaxtı Qahirədə 1987-ci ildə Türk qoşunları Viyananı ələ keçiriblər 1529-cu ildə. Nuru Paşanın başçılığı ilə Azərbaycanın şərq əraziləri də ermənilərdən azad edilib 1918-ci ildə sentyabrın 26-sında. Yəni 15-də Bakı azad olsa da digər yerlərdə hələ erməni daşnaqları çox amansızcasına qətliamlar həyata keçirirdilər və Bakını azad edib hökuməti yerləşdirəndən sonra yenidən digər ərazilərə də hücum edib torpaqlarımızı azad etməklə məşğul oldular. Honkonq Çinin nəzarəti altına keçib 1984-cü ildə. İngiltərədə fələstinlilərlə yəhudilərin öz gələcəkləri ilə bağlı özlərinin qərar verməli olduqları bəyan edilib. Fələstinin boşaldılması qərarı alınıb 1947-ci ildə. Təbii olaraq bütün dünya İsrailin arxasında olduğuna görə və müsəlmanların arasında artıq kifayət qədər ayrı-seçkilik, ayrımalar atdıqlarına görə Fələstin bu oyundan zəif çıxdı. İsrail isə gücləndi. Demək olar ki, bu dəqiqə Fələstin də az qala İsrailin nəzarəti altındadır. Birinci Süleymanın başçılıq etdiyi Osmanlı qoşunu Təbrizi tutub 1534-cü ildə. Çaldıran döyüşündən sonraki Azərbaycan Səfəviləri zəiflədi və Osmanlı qoşunları bundan istifadə edib Cənubi Azərbaycanın mühüm ərazilərini ələ keçirdilər. İngiltərədə ilk ictimai dəmir yolu işə düşüb 1825-ci ildə. Bu da bir ilkdir. Çernobıl, o faciəli Çernobılın işə düşməsi də sentyabra təsadüf edir 1977-ci ildə. Çernobıl Atom Elektrik Stansiyası işə düşüb. Fransada quldarlıq ləğv edilib 1791-ci ildə. Kazım Qarabəkir ermənilərə qarşı hərəkata başlayıb 1920-ci ildə. Artıq belə deyək ki, qana susamış erməniləri sakitləşdirmək az qala mümkünsüz olurdu. Çünki xarici dayaqları var idi və Kazım Qarabəkir bundan istifadə edib bunu artıq dözə bilməyib, özünə dəstələr yaratdı və onların son bir nəfərinə qədər döyüşçülərinin qan içəndən son bir nəfərinə qədər qıracağına söz verdi. 1920-ci ildən də hərəkata başladı. Təəssüf ki, bu uzun sürmədi, qətlə yetirildi. İtaliya ilə Osmanlı İmperiya arasında Liviya uğrunda müharibə başladı 1911-ci ildə. Çünki Liviya Osmanlının tərkibində idi. Oranın çox zəngin ehtiyatlarını ələ keçirmək üçün özünə daha yaxın olan İtaliya müharibə aparıb bu torpağı nəzarətə keçirmək uğrunda döyüşə başladılar. Tokyo məhkəməsi Sovet kəşfiyyatçısı Richard Zorge haqqında ölüm hökümü çıxardıb 1943-cü ildə. Haitidə dövlət çevrilişi baş verib 1991-ci ildə. Çox ağır, çox pis dövr oldu. Düzdür, biz SSR dağıldı, müstəqil olduq, amma 1991-ci ildən çox faciələrin, müharibələrin təməli qoyuldu. Təəssüf ki, çox hələ bu günə qədər davam eləyir. Azərbaycan tarixində ilk dəfə küçə yürüyüşü keçirilib 1998-ci ildə. Bu seçkiylə bağlı idi. Mən də orada iştirak eləyirdim. Və mətbuat bu nəşriyyat tərəfdən xeyli məsafə insanlar, on minlərlə insanlar küçəyə çıxıb belə yürüyüş edib, sonda mitinqlə yekunlaşdırdılar. Və sentyabrın sonuncu günündə
sentyabrın 30-da Gutenberg Bibliyanı çap edib və bu hadisə tarixə ilk kitab çapı kimi düşüb. Bu da yenə ilkdir. Yəni 30 sentyabr 1472-ci ildə Bibliya, yəni İncil ilk çap olunan kitab olub. Düzdür, mən bunu o qədər qəbul eləmirəm, çünki eradan əvvəl Çində çap maşınları olduğu haqqında məlumatı özüm də görmüşəm, oxumuşam, izləmişəm. Amma nəsə bu rəsmi belə tarixə düşüb. Mao Zedin Çinin dövlət başçısı seçilib 1949-cu ildə. Azərbaycan Dövlət Neft Akademiyasının məzunu José Eduardo dos Santos Angola prezidenti seçilib 1992-ci ildə. O vaxt bunu çox təbliğ edirdilər. Özü də onun haqqında yazılanda, prezident kimi, namizəd kimi yazılanda yazılırdı ki, filan-filan illərdə Bakıda Neft Akademiyasında, o vaxt Azərbaycan Neft və Sənaye İnstitutuydu, sonra oldu universitet, indi artıq Dövlət Neft Akademiyasıdır. Yəni, biraz o qürurdu ki, Bakıda oxuyan, 5 il Bakıda oxuyan, tələbəlik keçirdən Bakını Azərbaycanlar tanıyan bir adam haradasa prezident oldu. Bu da bizə biraz qürur verən bir hadisədir. Və mən bilən o sonralar, indi prezidentliyindən sonra, yoxsa nə prezident olanda, səhv eləmirəmsə, Azərbaycana gəlmişdi, xatirələrini bölüşmüşdü, dərs oxuduğu auditoriyalara gəlib kədərli şəkildə baş çəkmişdi. Yəni, sentyabrın təhlili bu qədər. Hər halda özünüz ilkləri yəqin ki, ilk öncə diqqəti yetirdiniz. Yaxşı pis hadisələri, müharibələri, ixtiraları hamısını gördünüz. Əslində, bunlar təbii bir şeydir. Dünya getdikcə orada müharibə də olur, ixtiralar da olur, zəlzələlər də, fəlakətlər də, amma dünya hələ var, insanlıq davam eləyir, bu və ya digər formada başa varmaq lazımdır. Bunun üçün özümüzdə güc təpər tapmalıyıq. Əgər bu yarım saatdan çox vaxtınızı aldımsa, yordumsa, üzrlü sayın, amma yenə də tariximizi bilmək, yeni hadisələri bilmək üçün bu məlumatların düşünürəm ki, sizin üçün əhəmiyyəti böyük olacaq. Diqqətinizə görə sağ olun, salamat qalın.